Bakıda peşəkar həkimlərin bir araya gəldiyi beynəlxalq hospital fəaliyyətə başlayıb. Xəstəxana 100 çarpaylıq olmaqla 28 min kvadrat metr sahəsi olan 5 mərtəbəli binada yerləşir. İndi həmin hospitalın görüntülərini təqdim edirik. Bakının Nizami rayonu 8-ci kilometr qəsəbəsi Naxçıvanski küçəsində yerləşən yeni istifadəyə verilən Məlhəm Beynəlxalq Hospitalı 120 nəfər həkim, 270 nəfər orta tibb işçiləri olmaqla 390 nəfər peşəkar həkim mütəxəssis heyəti və müasir tibbi avadanlıqlarla beynəlxalq tibbi standartlara uyğun yüksək səviyyəli tibbi xidmət göstərəcək. Hospitalımızın əməliyyat blokunda 7 ədəd bu şəkildə gördüyünüz kimi əməliyyat zalları mövcuddur. Əməliyyat zallarımız Almaniyanın Makey firması tərəfindən qurulmuşdur. Gördüyünüz kimi hal-hazırda yerləşdiyimiz əməliyyat zalı ürək cərrahiyyəsi otağıdır. Burada ürək cərrahiyyəsinə aid olan bütün avadanlıqlar eynən yenə də Makey firması tərəfindən gətirilmiş. Narkoz aparatlarımız Drager şirkət tərəfindən qurulmuşdur. Yəni bu yerləşdiyimiz zalda hər cür mürəkkəb ürək əməliyyatlarını aparmağa şəraitimiz var. Xəstəxanada ürək damar cərrahiyyəsi, kardiologiya, mamaginekologiya, neonatologiya, pediatriya, təcili tibbi yardım, reanimasiya, ümumi cərrahiyyə, ortopediya, travmatologiya, neurocərrahiyyə, qulaq, burun, boğaz xəstəlikləri, urologiya, anesteziologiya, daxili xəstəliklər, gastroenterologiya, kosmetologiya, hemodializ, fizioterapiya, reabilitasiya, mərkəzi sterilizasiya kimi əsas tibbi xidmət sahələri fəaliyyət göstərəcək.